Rəisə və birinci xanım Mehrəban Əliyeva oktyobrun 17-sində Füzuli beynəlxalq hava limanında yaradılan şəraitlə tanış olublar. Dövlətimizin başçısına və birinci xanımına Füzuli beynəlxalq hava limanında görülən işlər barədə məlumat verildi. Bildirildi ki, bütün tikinti və ətraf ərazinin avadlaşdırılması işləri başa çatdırılıb. Hava limanında görülən bütün işlər beynəlxalq norma və standartlara uyğun şəkildə həyata keçirilib. Hava limanında istənilən tip hava gəmsin qəbul etməyə imkan verən, uzunluğu 3000 metr, eni 60 metr olan uçuş yəməz zolağı istismara verilib. Burada baqaş konveyerlərinin, qeydiyyat sisteminin, VIP salların, mağazaların, restoranların və digər məntəqələrin işə salınması nəzəri alınmaqla, saatda ən azı 200 sərnişin buraxılışına imkan verən terminalın ikinci hissəsi başa çatdırılıb.